ettiğini deyib. Azərbaycanda ilk dəfə istixana sistemində innovativ işıqlandırma texnologiyası tətbiq olunacaq. Bu istiqamətdə Aqrar İnnovasiya Mərkəzi, Azərbaycan Meyvə və Tərəvə İstehsalçıları və İxracatçıları Assosiasiyası, Signifa və Grow Group şirkətləri arasında müqavilə imzalandı. İstixanalarda LED işıqlandırma texnologiyalarının tətbiqi ilə tərəvəz ixracını və ixracdan formalaşan valyuta gəlirlərinin mövsümü deyil, il boyu təmin etmək mümkündür. Müasir işıqlandırma sistemləri ilə təchiz olan istixanalardan məhsul istehsalının artımı tərəvəz məhsullarının, xüsusilə də pomidor ixracının artmasına müsbət təsir göstərəcək. Bu texnologiyanın tətbiqi nəticəsində hər hektardan 150-200 ton əlavə pomidor məhsulu tədarük ediləcək. Bugün bütün dünyada süni iqlim şəraitində ərzaq istehsalına maraq artmaqdadır. Qlobal iqlim dəyişikliyinin kənd təsərrüfatına mənfi təsirlərinin aradan qaldırılması torpaq və su ehtiyatlarından səmərəli istifadəni zəruridir. İstixana mexanizmi bu yanaşmaya ən uyğun gələn modeldir. Tərəvəz ixracı üzrə ixtisaslaşmış Azərbaycanda fəaliyyət göstərən istixanalar da texnoloji nöqteyi nəzərdən digər ölkələrdəki istixanalarda rəqabətli olmalıdırlar və bu şəraitə hazır olmalıdırlar. Həm ərzaq istehsalını artırmaq, həm xarici bazarlarda rəqabətə davam gətirmək baxımından ölkəmizdə müasir texnologiyalara əsaslanan istixanaların qurulması vacibdir. Belə istixanalar xarici bazarlara müqayisəli üstünlüyü olan kənd təsərrüfatı məhsullarının çıxarılmasına imkan verəcəkdir. İlki mərhələdə bu texnologiyalara məxsus istixanaların elektrik enerjisi təminatı dövlət tərəfindən müvafiq dəstək və güzəştlər göstərilməklə aparılacaq. Bu pilot layihənin gələcəkdə HAT idarəsinin genişlənməsi isə məhsul artımı göstəricilərindən asılı olacaq. 5-ci nəsli istixanalarda Azərbaycanda bir çox müasir təsərrüfatlarda 400 tondan artıq hektara ildə pomidor əldə olunur. Yeni nəsli işıqlandırma sistemlərinin tətbiqi ilə bu rəqəmi ilə 40% daha artıq etmək mümkündür. Qeyd olunan müqavilə əsasında artıq işlər ən yaxın vaxtda başlanılacaq və gözlənilən odur ki, növbəti məhsul dövründə biz işıqlandırma sistemləri vasitəsilə əldə olunmuş ilk məhsullarımızı əldə edəcəyik. Tədbir çərçivəsində Aqrar İnnovasiya platformasının təqdimatı da keçirildi. Platforma innovativ layihələrin qəbulu, imalı və icra mərhələlərinin izlənməsi üçün nəzərdə tutulub. Bununla da kənd təsərrüfatı məhsul istehsalçıları, şirkətlər, yerli və beynəlxalq təşkilatlar bir araya gətiriləcək.